Regionlarda gender əsaslı zorakılıq və məişət zorakılığı əleyhinə mübarizə sahəsində təşəbbüs qruplarının yaradılması layihəsinin hesabat konfransı keçirilib. Konfransa qeyri-hökumət təşkilatları, müxtəlif dövlət qurumları və jurnalistlər iştirak ediblər. Tədbiri giriş sözü ilə açıq elan edən Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmal Ağazadə bildirib ki, 3 regionda araşdırma aparılıb və analiz hesabatı hazırlanıb. Kəmal Ağazadə öz fikirlərini Missiya TV ilə də bölüşüb. Əsas məqsədimiz regionlarda Neftçala Belyasovar və Füzulidə yaratdığımız təşəbbüs qrupları var ki, hansılar ki, pedaqoqlardan, sosial işçi, psixoloq, polis əməkdaşlarından ibarət qruplardır. Onların gördükləri, bu qısa müddət ərzində gördükləri işin kiçik bir hesabatı olacaq. Eyni zamanda 9 dəqiqəli bir filmimiz qurbanların özlərinin real həyat hekayələrindən ibarət keyslərin əsasında qurulmuş bir film təqdim olunacaq. Məqsədimiz gender əsaslı zorakılıq və məişət zorakılığının qarşısının alınmasıdır. Vətəndaş Tədqiqat və İnkişaf İctimai Birliyinin sədri Günel Səfərova da çıxış edərək layihə barədə slayt təqdim edib. Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalova Azərbaycanda məişət zorakılığının baş verməməsi istiqamətində aparılan işlərdən söz açıb. Həmçinin İslahatçı Qadınlar və İnnovasiyalar İctimai Birliyinin sədri Vüsalə Hüseynli mövzu ilə əlaqədar vəziyyətin analizi hesabatı slaydını təqdim edib. Daha sonra saat video çarxı nümayiş etdirilib. Sonda isə sözü gedən mövzuya dair geniş müzakirələr aparılıb. Zəlin Tacmayız qızı, Xaqani Hüseynov, Heydər Həsənli, Missiya TV.